Yenə Azərbaycanı su basıb. Bu qədər neftdən gəlirlərimiz var. Bir saniyədə 280 dollar Azərbaycanda neftdən gəlir var. Azərbaycanın gününə baxın. Yenə də su basıb Azərbaycanı. Buna baxın. Yenə də millət suyun içində gəzir. Ay İlham Əliyev, bax bu qədər gəlirlərimiz var. Kanalizasiya sistemini düzəltdirdi heç olmasa. Ayrı vaxtı deyirsən Azərbaycana belə gözəl baxıram. Azərbaycanda fahişəxanalar tikdirməklə deyil İlham Əliyev. Su basıb. Millət hamısı suyun içində qalıb. Bax, probkadır, bax beləçi nədir. Vəziyyət həqiqətən də çox acınacaqlı deyə and ola Allaha deyirəm. Bu İlham Əliyev tərifləyənlər nə deyib İlham Əliyev tərifləyirsiniz? Mənə çox maraqlı deyə bu. Buna baxın. Elə deyir Avropa deyir Azərbaycana paxıllıq eləyir. Avropa ara, sən ara.